Ayıq birinci tapşırıqda dedik ki bu proqramın müəyyən bir hissəsi bunu bildirir ki AI -E, siyahının AI-nci -E elementi əgər 5-ə bərabərdirsə say 1-1 artırır. Say dəyişəni də col ad adı col yazılıbdır. Ona görə biz düzgün cavabı siyahının elementi 5 olarsa col 1 vahid artır. Bu düzgün cavabı seçirik. Ola bilər ki, sizdə hərədə fərqli-fərqli olsun. Mən burada izah edirəm ki, yəni aşağı düşünkü fərqli də olsa, hərə öz veriləninə uyğun olaraq tapşırıqları düzgün yerinə yetirə biləsiz. İndi burada deyir ki, ikinci tapşırığımızda element 5-ə bərabər olarsa, kol dəyişəninin qiyməti 1 vahid artır. Hansı proqramda səhv yoxdur? Bir-bir yoxlayırıq proqramı Birincidə görürük ki, şərt operatorunun da daxilində olan əmrlər tabla sağa doğru sürüşməlidir. Bu sürüşmə yoxdur. Soldan boşluq buraxılmır. İkinciyə baxırıq, əksinə if sağda yazılıbdır. Bu da doğru deyil. Üçcüyə baxırıq, burada yenə tabla if şərt operatorunun daxilində iki əmriz boşluq buraxılmadan yazılıbdır. Nəhayət 4-cü varianta baxırıq. 4-cü variantda baxırıq ki, hər şey qaydasındadır və ona görə bu cavabı biz ə, seçirik. növbəti tapşırığımızda element 5-ə bərabər olarsa, yəni bu siyahının daxilində yerləşən elementlərdən söhbət gedir. Bir-bir elementlər yoxlanılır. Burada dövr yoxdur, sadəcə olaraq bir, hər hansı bir proqram hissəsini sizin anlamağınızı yoxlamaq üçün belə tapşırıq qoyulubdur. Elementin qiyməti əgər 5-ə bərabər olarsa, kol dəyişəninin qiyməti bir vahid artır. Hansı proqramda səhv yoxdur? Yenə həmin qayda ilə yoxlayırıq. Boşluq soldan yoxdur. Burada soldan başlıq var, boşluq var. Deməli, bu doğrudur. Burada görürsüz, soldan boşluq var, amma burada sintaksis səhv var. 5-dən sonra, şərhdən sonra iki nöqtə qoyulmalıdı, yoxdur. Burada da yenə şərhdən sonra iki nöqtə qoyulmalıdır. Yoxdur. Ona görə həm də burada bundan əlavə yenə səhv var. Görürsünüzmü? Şərhdə adi bir dənə bərabərlik yox, 2 dənə bərabərlik olmalıdır. Burda da yenə 2 bərabərlik olmalıdır. Ancaq bu variantı seçirsiz ki, bütün sintaksisdə və proqram da düzgün yazılıbdır. Şərhlərlə bağlı hansı fikirlər doğrudur? Bu fikirləri doğruları doğruya, yanlışları isə yanlış olan tərəfə yerləşdirməliyik ə siyahının 1-dən başlayaraq 3-cüyə qədər elementini kəsiminin sonuncu elementi A2-dir. Dedik ki, axı bu siyahının kəsim vasitəsilə müəyyən bir hissəsini kəsəndə siyahının adı kvadrat mötərizədə hansı elementdən başlayır? 1-ci yazılan qiymət A1 elementi. və A1-dən a3 kimi, a3-ün özünü alır. Sonuncu elementi a2-dir. Deməli bu doğru variantdır. Ona görə gətiririk bura. Kəsiminin ilk elementi a1-dir. Birincini alır. Bax, birinci yazılan rəqəmi alır, a1-i götürür, a2-ni götürür. Bu 3-ü almır, a3-ü almır. Deməli bu da doğrudur. Birinci elementi, ilk elementi a1-dir. Kəsən zaman Siyahının kəsmi 2 halda verilə bilər. A24 və ya A24. Siyahının kəsmi axır ancaq bucür verilir. Hansı indeksdən başlayacaq, neçiyə kimi? Arada 2 nöqtə qoyulur. Deməli bu doğru deyil. Bu variantla vermək olmaz. Bunu yanlışlığa gətiririk. Burda siyahıda siyahı kəsimində 10, 15 ədədləri ola bilər. Ciyah keşmində 10-15 ədədləri ola bilərmi uşaqlar? Axı burada siyahıda elementin ə, sayı ə, nə qədərdirsə, o sayı qədər ola bilər. Amma burada isə görürsüzmü? Say 5 dənə elementi var asiyasının, amma burada 10-15-dən olsun ki, 15-ci 10-cu element var burada, 15-ci element var. Bu da yanlışdır. Ola bilməz. Cavab ver düyməsini qururuq. İndi Yuxarıda şəklə baxıb proqramın nə etdiyini müəyyən edə bilərik. Gəlin baxaq. Bizim proqramımız, yəni A siyası verilibdi. A siyasının elementləri bu kvadrat mötərizənin içərisindədir. Özü də yaşıl rəngdə olduğu üçün bunlar ədədlərdir. 6 elementi var. Bu sort metodu A siyasını çeşidləyir. Yəni Artan sırayla düzür. Artan sırayla düzdükdə 1 2 3 birinci yerdə 1 olacaq 2 3 sonra 5 6 10. Axırda 10 olacaq. Yəni bu sırayla keçirləyəcək. Sonra onu da ekrana çap eləyəcək artan sırayla çeşidləndikdən sonra bu birsində isə sort reversiya bərabərdir true metodu isə siyahını tərsinə, yəni azalan sırayla çeşidləyəcək və bunu ekrana əks etdirəcəkdir. Yəni böyük birinci gələcək, 10, 6, 5 bu qayda ilə. İndi görək hansı cavab variantı doğrudur. Baxırıq. Siyahıdakı elementlərin yerini cütlərlə dəyişir. Bu doğru deyil. Siyahını azalan sırayla çeşidləyir. Yox, birinci azalan sırayla yuxarıdan sıraya ilə çeşidləyir. Bu cavab da doğru deyil. Siyahını ekranda əks etdirir. Daha sonra bu cavab da doğru deyil. Siyahını artan sırayla çeşidləyir, siyahını əks etdirir. Daha sonra azalan sırayla çeşidləyir və siyahını əks etdirir. Bu cavab variantı doğrudur. Seçirik cavab deyr düyməsini vurduq. Yenə yuxarıdakı şəkllə baxın deyib proqramın nə etdiyini müəyyən edin. Burda e, yenə A adlı siyahının elementləri var. Əvvəlcə sort reversi bərabərdir turu. Bu nə iş görür? Bildiyimiz kimi A siyahısında e, olan elementləri azalan sıra ilə çeşidləyir. Sonra isə 0-cıdan başlayaraq 3-cüyə qədər, yəni 0, 1, 2 indeksli ə, həmin ə, bu indeksləri olan elementləri çap edir, ekrana əks etdirir. Sonra isə artan sıra ilə keçidləyir cəhannı. Və 0-dan 4-ə qədər olan elementləri, 4-cü dörd, daxil olur, 0, 1, 2, 3 ekrana əks etdirir. İndi cavab variantlarımıza baxaq. Azalan sırayla 0-dan 3-ə kimi, artan sırayla 0-dan 4-ə kimi. Baxırıq siyahını əvvəlcə azalan sırayla çeşdləyir. Ona görə azalan olanlara baxırıq. Çeşdləyir. 3 ən baha məhsulu əks etdirir. O doğrudur. Azalan sırayla çeşidləndə 0-dan başlayaraq 3-cüyə qədər axazalan sırayla çeşidləmişik. Ona görə azalan sırayla olduğuna görə 3 ən bahalı məhsulu əks etdirir. Sonra isə siyahını ə, artan sırayla çeşidləyir. Artan sırayla çeşidləndikdən sonra 4 ən ucuz. artan sırayla olanda azdan çoxa doğru gedir və 0-cıdan 4-cüyə kimi 4 ən ucuz məhsulun qiymətini əks etdirir. Deməli, qobellərinə baxmağa ehtiyac yoxdur. Bu cavab variantımız doğrudur. İndi burada layihə tipli tapşırıqdır. Layihə tipli tapşırıqları işləyən zaman yenə deyirəm ki, siz əvvəlcə tapşırığın tələbinə baxırsınız. Proqramı indi tamamlamaq lazımdır. Yarımçıqdır, tam proqram hazır deyil. Bunun üçün Siyahı da, siyahı da mağazada çi məhsulların qiymətləri yerləşdirilibdir. Məhsulların qiymətlərini azalan və artan sıra ilə çeşidləyərək 3 ən baha və 4 ən ucuz məhsulun qiymətini əks etdirən kəsimləri tətbiq etmək lazımdır. Bax burada da yenə sizə sort nədir, izah eləyir. Artan sıra ilə necə yazılır, yazılış qaydasına fikir verin, diqqətli saxlayın. Sonra kəsim necə yazılır? Bunların hamısını oxuyursunuz ə bir-bir vurub sağ tərəftəkində bunlar sizə yardım kömək eləmək üçündür. Yenə vacib nə isə sildikdə bu geriyə olan ox düyməsini vurursunuz. İndi burada tamamlamaq lazımdır. Tamamlamaq üçün deməli üç ən baha məhsulun qiymətini ekrana çap etdirmək üçün biz siyahımızı nə niy edəcəyik? Baq ki kimi A nöqtə sort mötərizə içində yazırıq ə reversə bərabər turu. Bu yazını düzgün yazmalısınız ki, bu reversə bərabər turu yazdıq. Bu zaman siyahımız azalan sırayla çeşidlənəcək və biz buradan kəsimi elə verməliyik ki, azalan sırayla olanda 0-cıdan başlayacaq da, çünki ən böyük 1-ci gəlir. 3 ən baha məhsulu onda print Mütərizənin içərisində yazırıq a yenə kvadrat mötərizənin içində yazırıq sıfırdan başlayaraq 0 2 nöqtə 3 ən baha məhsul 3 yazırıq çünki 0-cı indeksdə a0 a1 a2 3 dənə olacaq üçüncünü almayacaq yenə təkrar yadınıza salıram burda print var idi da mən bir də yazdım bunu silləmə ehtiyacı yoxdur. İndi dörd ən ə, ucuz məhsulun qiymətini də printin içində necə verir? Əvvəlcə yenə biz bunu çeşidləməliyik. İndi ən ucuzunu tapmaq üçün artan sırayla eləməliyik ki, artan sırayla da çeşidləmək üçün a.sort yazırıq. mötərizə açırıq, bağlayırıq. Ə, bu zaman printin yanında biz 4 dənə məhsul kəsib götürməliyib. Artıq artan sırayla düşmüşük. Soldan 4 dənəsini götürsək, bu ən kiçik, ən, yəni ən ucuz məhsulu verəcəkdir. Ona görə yazırıq a kvadrat mötərizənin içində. Bunları yadda saxlamaq vacibdir. 0 2 nöqtə 4-ə kimi. Yəni 4-cünü alır. Da 0 olduğu üçün yenə deyirəm 4 məhsulun qiymətini götürürük. Gördüz ən çəslədi, ən baha 3 məhsulu əks etdirdi, çəslədi, ən baha, ə, ucuz 4 məhsulu əks etdirdi. Sonra növbətə tapşırıqda görək bizdən nə tələb olunur? Şərhləri düzəldib proqramı tamamlamaq tələb olunur. Proqram uğurlu məşq, məşqlərin sayını hesablayın. Nə, nəticə 5-dən çox olan məşq uğurlu hesab olunur. İndi gəlin görək bizim e, siyahımız verilibdi. Say e, hesablanmalıdır. Əvvəlcə 0-dan başlayır. Hələ heç nə saymamışıq. Ona görə də ilkin qiymət say dəyişəninə 0 veririk. for i in range e, burada sintaksis səhvdir. Sonunda iki nöqtə qoyulmalıdır. <coughs> Bu səhvimiz. Sonra siyahıda elementin sayına baxırıq. 2 4 6 8 10 12 14. Burda 14 olmalıdır sahiyə çünki 14 elementimiz var. 0-dan başladığı üçün 14-üncüyə qədər gələcəyik indeks. əgər ə, siyahının elementini yoxlamaq üçün a a kvadrat mötərizədə i veririk. i indeksli yenə xatırladıram, yəni o başlayaraq 0-dan sonuncuya kimi qiymət alır. 14-ə kimi, 14-ü almış. Soldan boşluğumuzu da veririk biz uğurlu məşqlər bayaq oxuduq. Uğurlu məşq nəticəsi 5-dən çox olan məşq uğurlu hesab olunur. Ona görə burada şərtimizi veririk. Böyükdürsə 5-dən deməli bu uğurludur. Bu birinci yoxladı. A0, A0 4-dür. 4 5-dən böyükdürmü? Xeyr. Ona görə bu zaman sayı artırmayacaqdır. Çünki bu şərt doğru deyil ikincini yoxladı 6. Yəni a 1 e, böyükdürmü 6? A1 6-dır. A1 böyükdürmü 5? A1 6-dır. Yerinə qoyub 6 böyükdürmü 5-dən? 6 5-dən böyükdür. Doğru olanda ne niyəcək? Sayı artıracaq. Yazırıq say bərabərdir. Say nə gəlinsin 1. Doğru olan zaman sayı artırır. Yəni bu şərti yoxlayır. Əgər doğrudursa sayı artırır, doğru deyilsə gedir növbətini götürür və bu şəkildə 14-cüyə qədər, bütün 14-cü elementdə, yəni 14-cü indeksə qədər bütün hamısı yoxlanılır və 5-dən böyük olanlar olduqca say bir artırılır. İndi işə salaq proqramımızı. Əla, hər şey işləyir. Deməli 6 dənə uğurlu məşqlərin sayı var. Görürsüz ə de p6 7 2 oldu 3 oldu 4 oldu 5 oldu 6 proqramımız düzgün işləyir. Keçirik. İldə qiymətləndirməyi yenə xatırladıram, yaddan çıxartmayın. Qoşumuza gəldisə ismailiklərlə onu qiymətləndirin və sonuncu burdan mərhələlərini başa çatdırdığınızı bildirmək üçün bu qayda ilə ə, proqramın ə, ə, daha doğrusu tapşırıqları tamamlayın. Uşaqlar, hələlik bu qədər. Mən dəstəri atacam linkini. Dərsə qoşulmayanlar və ya hətta təkrar baxmaq istəyənlər baxarsınız. Sağ olun, gələn dərsə qədər. Sağ olun.